إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا أما بعد فأوصيكم ونفسي بتقوى الله وهي وصية الله للأولين والآخرين ولقد وصينا الذين أوتوا الكتاب من قبلكم وإياكم أن اتقوا الله أم birinci nefsime sonra da size Allah'tan korkmayı tövsiye ederim. Çünkü bu Allah Teala'nın hem bize hem de bizden evvelki ümmətlərə etdiyi bir nəsihətidir. Ona görə Allah Taala buyurur ki, kəlamında biz sizdən əvvəlki əhli kitaba tövsiyə etdiyimiz kimi sizə də Allahdan qorxmağı tövsiyə edirik. Və İbn Rəcəb Əl-Hənbəli Rahiməhullahın Əl-Məhəccə fi Seyrüddülcə risaləsini davam edirik və müəllif keçən dəfə dedi ki, yeni bir fəslə keçir. Və buyurur ki, fadl vaqt el-qadəti vəl-əşiyyə vəl-məqsudu bihimə. Səhər, yəni sübh və axşam çağının vaxtların fəziləti, yəni sübhün və axşamın fəziləti və sübh və axşam dedikdə nə qəsd olunur, nə məna verir. Və buyurur ki, o zaman ki, bu iki vaxt cənnətdə, yəni sübh və axşam vaxtı cənnətdə Allah Taalanı görmək üçün, yəni Allah Taalanın bəndələrindən xaslaşdırdığı kəslərin Allah Taalanı görmək üçün ayırdığı bir vaxtdır. Sübh və axşam vaxtı. Peyğəmbər sallallahu əleyhi və səlləm də bu dünyada bu iki vaxtı namazla xaslaşdırıb. Yəni sübh və əsr namazlarını Peyğəmbər sallallahu əleyhi və səlləm onları qorumağı xaslaşdırıb. Xüsusilə vurğulayıb. Və İbn Rəcəb buyurur ki, kim dünyada bu iki vaxt namaza, yəni sübh və əsr namazına vaxtı vaxtında yerinə yetirərsə, bu namazı qoruyarsa, onun vaciblərini, əhkamlarını, qorxu ilə, xuşu ilə, ədəblərini, həmsinin cəmaatla kamil bir şəkildə yerinə yetirərsə, ümid edilir ki, onlar cənnətdə Allah Taalanın xas bəndələrindən olarlar. Hansı ki, Allah Taala onu səhər və axşam görmək üçün xas bəndələr ayırıb. Kim bu iki vaxt namazı bu dünyada qoruyarsa, axirətdə də ümid edilir ki, o kəslər Allah Taalanın xas bəndələrindən olar ki, Allah Taalanı həmin bu iki vaxtda hər gün görər. Və buyurur ki, İbn Rəcəb sözünün davamında, xüsusən də əgər bu ibadətlərdən sonra olan ibadətlər, növbə növ olan ibadətləri yerinə yetirərsə, ona davamiyyətli olarsa, necə ki, gün batana kimi və ya gün çıxana kimi olan zikirləri davamiyyətli edərsə və həmçinin də səhər və axşam ibadətlərinə üçüncü ibadəti, gecənin son üçdə birində edilən ibadəti əlavə edərsə, onu da bu ibadətlərin üstünə gələrsə, bu onun üçün böyük bir faydadır. Bu onun üçün böyük bir faydadır və onun, yəni seyrə çıxmasına və haqq üzərində olmasına və əzəmətli bir məqsədə çatmasına az bir şey qalar. Yəni insan əgər bu üç vaxtı səhər, axşam, yəni sübh namazının vaxtı, əsr namazının vaxtı və gecənin üçdə birində olan seyrini, yəni ibadətini davamiyyətli edərsə, onun haqqa və sidqə çatması üçün bir şey qalmaz. Yəni, əzəmətli tələb, hansı ki, insan onun üçün çalışır, əzəmətli qayə onun üçün çalışır, ona çatmağa bir şey qalmaz. Nedir ki, Allah Taala buyurur ki, fi maqadi sidqin də məlikinin muqtadir. Buyurur ki, onlar əzəmətli hökmüdarın yanında haqq məclisində olarlar. Və buyurur ki, İbn Rəcəb, kim istəyində haqqı və sidqi istəyərsə, bu haqq onu həmin haqq məclisinə aparıb çıxarar. Və bəşir illədinə əmənu ənə ləhum qadəmə sidqin ində rabbihim.
Allah Teala'ya iman edenleri Allah'tan onlar üçün gözəl bir yaxşılıqla müjdələ. Allah'tan onlar üçün ayrılmış gözəl bir yaxşılıqla, gözəl bir mükafatla müjdələ. Rəblərinin yanında onlar üçün gözəl bir mükafat olar. Və buyurur ki, İbn Rəcəb ona görə də istəyən və ya sevən sevdiyi kəs haqda sualı heç vaxt kəsməz. Yəni, sevdiyi haqda daima soruşar, onun xəbərlərini axtarar, onun iyini duymaq istəyər və həmçinin ona çatacaq yolları axtarar. Ona çatacaq, ona işarət edən, dəlalət edən yolları axtarar. Və sonra başqa yeni, başqa bir fəslə keçir, kiçik bir fəslə keçir. Fəslin də adı dünyaya və axirətə söykənənlərin halı. Yəni, dünyaya söykənənin axirətə və həmçinin də axirətə söykənənin halı. Yəni, onların fərqi nədir? Və buyurur ki, hər bir insanın qiyməti, dəyəri onun tələb etdiyi şeyə görədir. Hər bir insanın qiyməti və dəyəri onun tələb etdiyi, axtardığı, istədiyi şeyə görədir. Ona görə kim Allah Taalanı istəyərsə, tələb edərsə, onu axtararsa, Allah Taalanın tələb etdiyi üçün, istədiyi üçün onun dəyəri, qiyməti çox böyük olar. Yəni, mükafatı, dəyəri, qiyməti o qədər yüksək olar ki, onu qiymətləndirmək mümkün olmaz. Amma kim ki Allah Taalanı deyil, başqa bir şey istəyərsə, başqa bir şey axtararsa, onun nəinki qiyməti, yəni səviyyəsi aşağı olduğu üçün onun heç qiyməti olmaz da belə. Onun heç qiyməti olmaz da belə. Ona görə Əş-Şibli buyurur ki, kim dünyaya söykənərsə, dünyaya arxalanarsa, dünyanın odu onu yandırar və onu külə döndərər və o da küləkdə soğurulub gedər. Və kim axirətə arxalanarsa, axirətə söykənərsə, axirətin nuru onu yandırar və bununla da o ərimiş qızla çevrilər, hansı ki ondan insanlar faydalanır və faydalı bir ərimiş qızla çevrilər və kim Allah Taalaya arxalanarsa, onu tohidin nuru yandırar və o qiymətli daşqaşa çevrilər. Və sonra müəllif yenə yeni başqa bir fəslə keçir və fəslin də adı Allah Taalanın Zümər surəsi 47-ci ayəsi ilə başlayır fəslin adını. Və bədə ləhum minəllahi mə ləm yəkunu yəhtəsibun. Allahdan onlara gözləmədikləri əzab düçar oldu. Və buyurur ki, bu ayə Allahdan qorxanlar üçün, ariflər üçün çox şiddətli bir ayə kimi görsənirdi. Onlara bu ayə onlar üçün qəlblərini qorxudan bir ayə idi. Çünki bu o deməkdir ki, Allah Taalanın bəndələrinə Allahla qarşılaşdıqda onların gözləmədiyi və ya ağıllarına belə gəlmədiyi və hesaba almadığı bir şeylər görsənəcək onlara və ya göstəriləcək onlara. Məsələn ki, insan qafil önündə olandan qafil olur. Önündə olandan qafil bir insan önündə olana baxmır, fikir vermir ona. Əksinə və ona önündə olana əməl etmir və heç onu hesaba da almır. Və elə ki, əzəmətli gün gəlir, o qorxun gün gəlir və örtülər qaldırılır, ona gözləmədiyi bir şeylər göstərilir. Yəni, heç ağlına belə gəlmədiyi bir əzab və ya bir bəla göstərilir və ona düçar olur. Ona görə Ömər radiyallahu anhu, Peyğəmbər s.ə.v-in ikinci xəlifəsi Ömər radiyallahu anhu buyurur ki, لَوْ أَنَّ لِي مِلْعُ الْأَرْضِ ذَهَبًا لَفْتَدَيْتُ بِهِ مِنْ حَوْلِ الْمَطْلَعِ Buyurur ki, əgər mənim yeryüzü qədər qızılım olsaydı, onu ölümdən sonra diriləcək günün əvəzinə fəda edərdim. Ölümdən sonra diriləcək günün əvəzinə fəda edərdim. Və Peyğəmbər sallallahu aleyhi və səlləmdən gələn hədisdə buyurulur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, ölümü arzulamayın. Ölümü arzulamayın. Həqiqətən ölümdən sonra dirilmək, ölümdən sonra olan işlər çox şiddətlidir, çox qorxuludur. Ona görə insanın və ya kişinin xoşbəxtliyindən odur ki, Allah Taala onun ömrünü uzatsın və ona tövbə dönmək nəsib etsin. Yəni, günahlardan dönmək və tövbə nəsib etsin. Həmçinin bəzi sələflərdən bəziləri buyurardı ki, qiyamət günü nə qədər rəzil bir hal olacaq ki, nə qədər rəzil bir mövqə olacaq ki, heç insanların belə ağlına gəlmir. Yəni, nə qədər
çətin, şiddətli insanların xəsarətə düşdükləri bir hallar olacaq ki, heç kimin ağlına belə gəlməz. Ona görə Allah təala buyurur ki, "Laqad kunta fi ghaflatin min hada fakashafna anka ghita'aka fa basaruka al-yawma hadid." Buyurur ki, sən bundan qafil idin, artıq sən bundan qafil idin və o örtünü götürdük və sən bu gün çox yaxşı görürsən. Qaf surəsi 22-ci ayədir. Və sonra müəllif yenə başqa bir fəslə keçir və buyurur ki, "Bəyanu ma yasiru haba'un mansura min al-a'mal." Əməllərdən puç olub, yəni toz dənəciklərinə çevrilən əməllər. Hansı ki, o əməllər yox olub gedəcək. İnsan əməl edəcək, lakin sonunda əməllər yox olub gedəcək. Və buyurur ki, və bu əməllər də bir neçə növdür. Bu əməllər bir neçə növdür. Və ən ümumisi, yəni ümumən, bunlardan birinci o əməllər ki, insanlar o əməllərdən xeyr arzulayır və ya xeyr ümid edir və xeyrə görə bu əməllərə əməl edir, lakin bu əməllər baxmayaraq ki, insan onunla xeyr istirdi, lakin yox olub gedir, itib gedir və əvəzində isə günahlar gəlir. Necə ki, Allah təala kafirlər haqda buyurur ki, وَالَّذِينَ كَفَرُوا أَعْمَالُهُمْ كَسَرَابٍ بَقِيَ Kafirlərin əməlləri səhradakı ilğım kimidir. Səhradakı ilğım kimidir. Həmçinin buyurur ki, وَقَدِمْنَا اِلَى مَا عَمِلُوا مِنْ عَمَلٍ فَجَعَلْنَاهُ هَبَاءً مَنْصُورًا Biz onların əməllərinə baxdıqdan sonra onları toz dənəciklərinə çevirdik. Və Fudeyl ibn İyad Allah Taala'nın bu ayəsini oxuyur. وَبَدَا لَهُمْ مِنَ اللَّهِ مَا لَمْ يَكُنُوا يَحْتَسِبُونَ Onlara Allahdan gözləmədikləri bir əzab düçar oldu. Buyurur ki, onlar əməl etmişdilər. Və elə zənn etmişdilər ki, onlar savabdır bu əməllər. Lakin əksində ya onun müqabilində günah qazanmışdılar. Və ikinci növ əməllər, hansı ki birinci növə yaxın əməllərdir, o birinci növdə yaxın əməllərdən sayılır. İnsan ola bilsin ki, əməl edir və əməlində günah edir. Və lakin etdiyi bu günahı az sayır. Yəni, günaha fikir vermir etdiyi günaha. Və günahı az sayır və bu günah da səbəb olur ki, o həlak olsun. Ona görə Allah təala buyurur ki, وَتَحْسَبُونَهُ هَيِّنًا وَهُوَ عِنْدَ اللَّهِ عَظِيمٌ Siz onu az bir şey sayarsınız, o isə Allah qatında daha əzəmətlidir. Ona görə səhabələrdən bəzilər deyirdilər ki, اِنَّكُمْ تَعْمَلُونَ عَمَلًا هِيَ دَقِّ فِي عَيْنُكِمْ مِنَ الشَّعَرِ Siz elə əməllər edirsiniz ki, elə şeylər edirsiniz ki, o sizin gözünüzdə tükdən belə incədir. Kunna na'uddu ala ahli Rasulillah sallallahu aleyhi ve sellem min al-mubiqat. Biz isə onları Peyğəmbər sallallahu aleyhi ve sellemin zamanında helak edici əməllərdən sayırdıq. Və üçüncü növ əməllər hansı ki toz dənəciklərinə çevriləcəklər, yox olacaqlar, Allah təala onları puç edəcək. O əməllərdir ki, bu əməllərdən daha da pisdir. İnsan pis əməl edir. İnsan pis əməl edir. Lakin şeytan onun üçün bu əməli bəzədir. Onun gözündə bu əməl yaxşı görsənir. Qul həl nəbbiyukum bil əxsərinə əməl. Allah təala buyurur ki, sizə ən xəsarətli əməl edənləri xəbər verinmi? Əllədinə dallə səyyuhum fil həyəti dünya və hum yəxsəbuna ənəhum yəxsənuna sunnə. O kəslərdir ki, onlar dünyada səy göstərirlər, əməl edirlər, yəni cənfəşanlıqla əməl edirlər və elə zənn edirlər ki, onlar yaxşı işlər görürlər. Elə zənn edirlər ki, onlar yaxşı işlər görürlər. Ona görə İbn-i Əyyə buyurur ki, Ləmmə hədara Muhammed ibn Bakr əl-Vəfə. Muhammed ibn Munkadir ölüm gəldikdə, cəzə fədə'u ləhu əbə həzim. Təlaşa düşür. Ölüm ayağında Muhammed ibn Munkadir təlaşa düşür, həyəcanlanır və əbə həzimi çağırırlar onun üçün. Ki, çağırırlar ki, ona təsəlli versin. Və İbn-i Munkadir ona deyir ki, İnna Allaha yəqul. Allah təala buyurur ki, Vəbədə ləhum minallahi mələm yəkunu yəhtəsibun. Allahdan onlara gözləmədikləri əzab düçar oldu. Və qorxuram ki, Allahdan mənə hesab etmədiyim, gözləmədiyim bir əzab düçar olar. Və hər ikisi başlayır ağlamağa. Necə ki, İbn-i Dünya və Əbu Hətim bu əsəri rəvayət edir və İbn-i Dünya əlavə edir ki, və ailəsi gəlir İbn-i Munkadirin Əbə Həzimə deyir ki, biz səni çağırdıq ki, sən ona təsəlli verəsən. Onun üçün biraz azaldasan bu həyəcanını, sən isə ona daha da çoxaltdın. Və onlara nə baş verdiyini xəbər verir. Və Fudeyl ibn İyad buyurur ki, Süleyman Ət-Teymiyə və ya Süleyman Ət-Teymidən belə xəbər tutdum ki, belə xəbər gəldi ki, ona dedilər ki, əntə əntə və mən mitlük. Sən və sənin mislündə olanlar. Yəni, sanki təriflədilər onu. Və onlara dedi ki, məh, yavaş olun. Lə təqulu hədə, belə deməyin. Lə ədri mən yəbdüli minallah. Mən bilmirəm ki, Allahdan
mənə nə hazırlanıb? Eşitmişəm ki, Allah Taala buyurur ki, "Vabədə ləhum minəllahi mə ləm yəkunu yəhtəsibun." Onlara Allahdan gözləmədikləri bir əzab düçar oldu. Və dördüncü növ bu əməllərdən hansı ki puç olub gedəcək, buyurur ki, İbn Rəcəb, Sufyan-ı Səvri bu ayəni xatırlayanda deyərdi ki, "Vay lulli əhli riyə min həzil əyə." Vay olsun riyə əhlinə bu ayədən. Yəni, riyə əhlinin əməlləridir, hansı ki puç olub gedəcək. Və bu da riyanın əməlləri puç etməsi Peyğəmbər s.ə.v-dən Əbu Hurayranın rəvayət etdiyi məşhur üç nəfərin cəhənnəmin ilk alovlandırdığı, cəhənnəmin onlarla ilk alovlandığı üç nəfərin hədisidir. Hansı ki, onlardan biri mücahid idi, Allah yolunda vuruşmuşdu, biri sədəqə vermişdi, biri də alim idi və ya qari idi, elm öyrətmişdi və ya elmi oxumuşdu və öyrətmişdi. O kəslər riya səbəbindən desinlər ki, o şücayətlidir, səxavətlidir, o alimdir deyə bu əməlləri etmişdilər, lakin onlar yalanlandılar və onu riyaya görə etdikləri onlara sübut edildi və üzü üstə sürüklənib cəhənnəmə atıldılar. Və 5-ci növ bu əməllər hansı ki puç olub gedəcək, salih əməllərdir. Lakin insan salih əməllərlə yanaşı başqalarına zülm edib. Başqalarına zülm edib. Və zənn edir ki, əməlləri onu xilas edəcək. Lakin qiyamət günü Allahdan ona gözləmədiyi bir əzab düçar olacaq. Onun savablarından zülm etdiklərinə, kimə ki borcudur, zülm edib onlara, onun savablarından həmin kəslərə veriləcək. Elə ki, savabları tükənəcək, həmin kəslərin, zülm etdiyi kəslərin günahlarından onun üzərinə, ona veriləcək və sonra da əmr olunacaq, sürüklənib cəhənnəmə atılacaq. Və 6-cı növ puç olan əməllərdən kim ki münaqişə olacaq, yəni kimi Allah Taala hesaba çəkəcək. Çünki hər bir kəsi Allah Taala hesaba çəkəcək və müsəlmanlara ərz olacaq əməlləri və onların günahları bağışlanacaq. Lakin kim ki münaqişə olunacaq etdiyi əməllərə görə o əzab görəcək. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, "Mən nuqişəl hisəbə uddibə uhulik." Kimə hesab çəkiləcək, o əzab görəcək və ya həlak olacaq. O insanlardır ki, onlara etdikləri əməllərin və onlara nimət olaraq verilən bu əməllərin şükrünü soruşulacaq onlardan. Deyiləcək ki, Allah Taala sənə bu qədər nimətlər verdi və ya bu həmçinin bu əməlləri etməyə müvəffəq etdi, onların şükrü nə etdin? Və ən az nimət bütün əməlləri götürüb aparacaq. Ən az nimət bütün əməllərin savabını götürüb aparacaq və başqa nimətlər qalacaq. Ondan həmin nimətlərin şükrü tələb olunacaq, o isə onu verə bilməyəcək. O isə onu verə bilməyəcək və o biri əməlləri hamısı yox olub gedib deyə, silinib deyə əmr olunacaq və cəhənnəmə atılacaq. Və 7-ci növ bu əməllərdən insanın etdiyi günahlardır ki, hansı ki, salih əməllər edib, lakin onlardan sonra günahlar edib və bu günahlar bu əməlləri yandırıb. Ona görə günahlar əməlləri aparır, amma əməlləri yandırır yalnız tohiddən başqa. Ona görə Sünən İbn-i Məcədə Səvbənin rəvayətindən gəlir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, "İnnə min ümməti mən yəciyü bi əməlin əmsəl cibəl fəyəcəluhallahu həbən mənsura." Ümmətimdən elələri olacaq ki, dağlar qədər əməllərlə gələcək, lakin Allah Taala o əməlləri toz dənəciklərinə çevirəcək. Və həmçinin başqa bir hədisdə gəlir ki, "Hum qavmun min cildətikum və yətəkəlləmuna biləsi." O sizdən olan bir qövm olacaq və onlar sizdən olan bir qövm olacaq, sizin dilinizlə danışacaq. "Yaxuzuna min əlləyli kəmə təxuzun." Onlar da gecədən sizin kimi, yəni sizin götürdüyünüz kimi öz paylarını götürürdülər, yəni ibadət edirdilər gecələr sizin kimi. "Ləkin idə xələvü biməhərimilləhi intəhəqü." Lakin onlar Allahın haramları ilə təkbətək qaldıqda o haramları edirdilər. O haramlara girirdilər. Həmçinin Yaqub ibn-i Şeybə, İbn-i Əbiddüniyə və İbn-i Əbiddüniyə, Səlim, Əbi Huzeyfənin azad etdiyi köləsi olan Səlimlə belə rəvayət edirlər ki, Peyğəmbər s.ə.v buyurur ki, "Ləyəcəyi yəvməl qiyamətə əqvamun məhum minəl həsənət misli cibəli tihəmə." Qiyamət günü qövmlər gələcək, insanlar gələcək ki, onların savabları tihəmə dağı boydadır.
Hatta iza caa bihim ceala Allahu a'maluhum haba'an mansura thumma akabbahum fi'n-nar. Lakin onlar gətirildikdə Allah Teala onların əməllərini toz dənəciklərinə çevirəcək, puç edəcək və sonra əmr olunacaq və cəhənnəmə sürüklənəcəklər, atılacaqlar. Və Səlim deyir ki, və qorxdum ki, mən də onlardan olaram. Səlim buyurur ki, rahimehullah, qorxdum ki, mən də onlardan olaram. Və başqa bir ləfzdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, əmə innəhum kənu yəsumuna və yusallun və yaxuduna həniyyətən minəl-leyl. Amma onlar, yəni həmin kəslər hansılar ki, əməlləri puç olur, onlar oruç tuturdular, namaz qılırdılar və gecədən öz payını götürürdülər, yəni ibadət edirdilər gecələr. Ləalləhum kənu idə arada ləhum şeyun minəl harami əxadu fəədhədəllahu əmənəhum. Ola bilər ki, onlar onlara haram ərz olunduqda və ya haram gördüklərində onlar bu haramdan götürürdülər. Yəni, haramı edirdilər və Allah Teala da onların əməllərini puç etdi, batil etdi. Və sonra İbn Racəb buyurur ki, və əməlin puç olmasının bəlasından da əsasən də gizli riyadır. Gizli riyadır ki, hansı insana təəccüb gətirir, ola bilər ki, insan heç bunu hiss etmir. Və həmçinin İbn Racəb rahimehullahın qeyd etmədiyi əməli puç edən səbəblərdən biri də şirkdir. Və İbn Racəb burada ki, şirki toxunub, riyaya toxunub, böyük şirkdə əməlləri batil edir. Ona görə Allah Teala bu cəhaləyin əşraqdır, ləyəhbətən nəməlub. Əgər Allah Teala'ya şərik qoşsan, əməlin batil olar, puç olar. Və sonra İbn Racəb rahiməhullah yenə kiçik bir fəslə keçir, buyurur ki, həmmud dünya və şəqa alə axirə. Dünya fikri, dünya haqda dünyaya rağbət, dünyaya bağlılıq və axirət bədbəxtçiliyi. Fəslin adını belə qoy. Yəni, kimin istəyi dünyadırsə, yəni dünyaya görə qəmi, kədəri, rəğbəti hamısı dünyaya görədirsə, onun yəni ki, axirət bədbəxtçiliyi olacaq. Ona görə Dayğamül Əbid deyir ki, əgər mömin axirətlə sevinmirsə, artıq özündə iki dənə kədəri, iki qüssəni cəm edib. Yəni, axirət onu sevindirmirsə və ya axirət onun sevinci deyilsə, artıq iki kədəri özündə cəm edib. Birinci nədir? Dünyanın kədəridir. Dünyaya olan rəğbətindən dolayı olan qəm qüssəsidir və həmçinin də axirət bədbəxtçiliyi. Axirət bədbəxtçiliyidir. Və ona deyirlər ki, necə ola bilər? Yəni, necə? O, yəni, axirətlə sevinmir. O, bu dünyada çalışır, yorulur, səy göstərir, cənfaşanlıq edir və buyurur ki, cavabında bəs necə qəbul olmur? Soruşun ki, yəni, necə qəbul olmur? Necə salamat olmayacaq? Buyurur ki, sonra Rəculun yara annəhu qad asla himmətəhu yəcməu dəlikə kulləhu yəvməl qiyamə thumə yudrabbihi vəcəhu. Buyurur ki, kişi elə hesab edir ki, yəni, o bununla öz istəyini, öz kədərini islah edib. Yəni, dünyaya olan rəqbəti ilə istəyini islah edib və qiyamət günü onun bu bütün istəyi, əməli cəm olunacaq və sonra onun üzünə çırpılacaq. Ona görə Amir İbn Əbidil Qeys və başqaları bu ayəni eşidəndə həyəcanlanırdı. Allah Teala buyurur ki, İnnəmə yətəqabbəlullahu minəl muttaqin. Həqiqətən Allah Teala Allahdan qorxanlardan qəbul edər. Ona görə İbn Əun deyərdi ki, Lə tətək bir sıq kəsratı ləməl. Əməlin çoxluğunla və əməlin çoxluğuna güvənmə. Güvənin əməlin çoxluğuna olmasın. Fə innəkə lə tədriyə yuqbəlu minkə əmlə. Çünki sən bilmirsən, səndən bu əməl qəbul olunur yoxsa yox və qəbul olunacaq yoxsa yox. Və sonra buyurur ki, Vələ təəmən zunubəkə fə innəkə lə tədriyə kuffirat əmlə. Və həmçinin günahlarına görə əmin olma. Günahlarına görə əmin olma. Çünki sən bilmirsən ki, sənin bu günahların bağışlanıb, yoxsa yox. Li'anna amalaka mughayyib ank kullu la tadri ma Allahu sani. Çünki sənin bütün əməlin səndən gizlidir. Səndən gizlidir. Sən bilmirsən ki, yəni ki Allah Taala nə edəcək? Sən bilmirsən ki Allah Taala onunla yəni əməllərinlə nə edəcək? Həmçinin Nəxəy ölüm ayağında ağlayır. Və deyir ki, "Antazuru Rasulə Rabbi, ma adri ayubəşşirunə bil cənnətə əm min nar." Və deyir ki, ağlaya-ağlaya Rəbbimin elçisini gözləyirəm, yəni ölüm mələyini gözləyirəm, bilmirəm məni nə ilə müjdələyəcək, cənnətlə yoxsa cəhənnəmlə. Həmçinin başqa sələflərdən biri ölüm ayağında həyəcanlanır və ona deyirlər ki, nə üçün belə təlaş içindəsən, niyə həyəcanlanırsan? Deyir ki, innəmə hiyə səətun və lədri
Əynə yüslək bu. Buyurur ki, bu elə bir saatdır ki, elə bir vaxtdır ki, mən bilmirəm ki, mən hara aparılacağım. Hara aparılacağım. Və bəzi səhabələrdən də hətta bir bəziləri ölüm ayağında təlaşlanır, həyəcanlanır və ona sual verilir halı haqda. Deyir ki, Allah Taala məxluqatını iki ovcunda tutub. İki ovcunda tutub və bir ovcunda cənnət əhlidir və bir ovcunda da cəhənnəm əhlidir. Və mən bilmirəm ki, hansı ovcudayam və hansı ovcuda mən varam. Və sonra İbn Rəcəb rahiməhullah bu risalənin sonuncu fəslinə keçir və adı da belədir ki, Əl-Həzar, Əl-Həzar. Yəni, diqqət edin, diqqət edin, çəkinin, çəkinin. Və buyurur, kim bu dediklərimi, yəni bu risalədə qeyd etdiklərimi haqqı ilə düşünərsə, haqqı ilə dərk edərsə, bu onun üçün, onun həyəcanlanmağı üçün, onun təlaşa düşməsini vacib edər. Çünki Adəm övladı ərz olunacaq və Adəm övladına qiyamət günü ərz olunacaq hallar çox əzəmətli, çox böyük hallar olacaq. Yəni ölüm və ondan sonra qəbirdə olan halı, həmçinin qiyamət günü diriləcəyi və qəbirdən çıxacağı hal, həmçinin sirat, mizan və bundan da daha əzəmətli, daha böyük Allah Taalanın huzurunda duracağı vaxt və ya cəhənnəmə düşəcəyi vaxt və ya cəhənnəmə düşə biləcəyi gün bu onun üçün həyəcan, bu onun üçün təlaşa səbəbdir. Ola bilər ki, insan ömrünün sonunda Allah Taala ondan imanı götürsün. İnsan ömrünün sonunda ola bilər ki, iman əhli olsun, lakin ölümünə yaxın iman ondan götürülsün və səbəb olsun ki, əbədi cəhənnəmdə qalsın. Ona görə heç kim, heç bir mömin heç bir şeydən əmin olmasın və etdiyi əməllərindən, etdiyi işlərindən əmin olmasın və risaləsini də Ərafçası 99-cu ayə ilə bitirir. Fələ yəmən məkrəllahi illəl qovmul xasirin. Buyurur ki, Allah Taalanın məkrindən, Allah Taalanın hiləsindən ancaq xəsarətdə olan bir qövmlər əmin ola bilər. Allah Taala bizi eşidib faydalanlardan etsin. Allah Taala bizim əməllərimizi axıra qədər salih əməllər üzərində etsin. Əqulu mə təsməun və əstəğfirullah li və ləkum və lisəri müslim min kulli zəmb. فَاسْتَغْفِرُوا إِنَّهُ هُوَ الْغَفُورُ الرَّحِيمُ İhlasla.com saytı tərəfindən təqdim olundu.